Salam, hər vaxtınız xeyir, gözəl pastili izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi, necə əvvəllər hər gün qısa metrajlı faktlarla, sübutlarla, tarixi məqamlarla olan bu diktatura rejiminin Azərbaycan xalqına qarşı etdiyi zülmlər barədə çəkib videolar paylaşırdım. Yenə deyim, səhətimdə bəs problemlər var deyə, indi hər gün yox, həftədə 2 dəfə, 3 dəfə bu qısa metrajlı videolardan çəkib paylaşıram. İnşallah çox yaxın günlərdə Allah Taala bütün Azərbaycan xalqına kömək olsun, bütün evlərdəki kimin ki evdə xəstələri var, Allah şəfasını versin, mən də inşallah sağalıb, yenə mütəmadi sizlərin qarşında olacam. Hə, izləyicilər, bugün güc tapıb, mən çox bir vacib məsələyə toxunmaq istəyirəm. Bir müddət əvvəl mən bu haqda çıxış eləmişdim. Mənə çox maraqlıdır. Niyə görə sadə bir vətəndaş, əgər bir balaca cinayət də yox, cinayət törətmək istəyəndə o dəqiqə Daxili İşlər Naziri, Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti, bir sözlə, hüquq mühafizə orqanları o dəqiqə tutur, qoyur içəri. Amma özlərinin içində bu böyük məmurların, bu böyük nazirlərin, halbuki baxmayaraq işləyiblər və çıxıblar, bu boyda qatı açılmamış cinayətlərin üstü açılır. Öz şərikləri tərəfindən, öz iş adamları tərəfindən. Niyə görə bugünkü gün buna baş prokurorluq, niyə görə buna dövlət təhlükəsizliyi xidməti, niyə görə buna daxili işlər nazirliyi və niyə görə Azərbaycanın hüquq mühafizə orqanları susur, niyə görə? Mən ancaq ona deyərəm ki, səbəb odur ki, deməli, bunların marağı var və yaxud bunlar həmin vətəndaşların Azərbaycandan baş götürüb gedmək üçün onlardan külli miqdarda pullar alır və deyir, çıx getkinən. Və ona görə günü gündən bu məmurların öz başınalığı, məmurların cinayətkarlığı ona görə belə baş alıb gedir ki, fikirləşirlər əşəyə işdən çıxandan sonra pulumu verib çıxıb gedəcəm də. Mən bu günləri doğrudan da həmin o İlqar Qacıyev Akkord şirkətinin prezidenti. Kimdir bu Akkord şirkətinin prezidenti İlqar Qacıyev? Mən onun səsi ilə bir videoda qoyasam. Zakir Karalov. Bizim Fransada yaşayan qardaşımız Vidadi İskəndərli deyəndə ki, bu baş prokuror Zakir Dusi oğlu, ermənin oğlu Karalov, neçə illər baş prokuror oldu Azərbaycanın. Bir adamın ki, anası erməni olsun və Azərbaycan xalqının baş prokuror respublikasının və xalqının baş prokuror olsun. Görün, həmin bu anası erməni şərəfsiz oğraş nə qədər günahsız balalarımızı heç nədən içəri atdırıb. Bu oğraş işdən gedəndən sonra, elə adı oğraşdır. Bu oğraş işdən gedəndən sonra, görün bunun törətdiyi, işlədiyi dövrdə nə qədər cinayətlər hələ də bağlı qalıb. Belə biri tərtər hadisələri indi açılır. Bu insan eşidəcək ki, Karalov da Azərbaycandan qaçdı. Karalova ordenlər, Karalova nələr olmadı eləməsinlər? Bu onu göstərir ki, deməli, bizim dövlətdə ya anon erməli olmalıdır, ya nənon erməli olmalıdır, ya da quldur olub işdən gedəndən sonra bütün biznes vivarı dövləti ver, get başı savaşağı yaşa. Görükür də elə də, bax, Ziya Məmmədovu demərəm onun anası erməlidir, amma cinayətkarın böyüyü olub. Nə qədər o vaxt deyirlər, onun qoçuları, sürücülərə zülüm verir, hər şeyə zülüm verir. Götürək, vergi naziri, adı nə qədər indi qalbaqallarda hallanır. Köhnə Səfər Əbiyev, müdafiə naziri, adı nə qədər qalbaqallarda hallanır. Köhnə baş prokuror Eldar Həsanov indi o həbsdədir. Nə qədər köhnə, köhnə, köhnə saya bilərik. Hə, mən indi istəyərdim ki, həmin akordun böyüyü İlqar Qacıyev dili ilə deyir ki, mənim
İlli dövriye 600 bin milyon yavradı dövriye. 600 milyon illi aylık dövriye 600 milyon çok demirəm. 10% xeyirdən. 60 milyon xeyir eləyir. 60 milyon xeyir eləyir. Mən ticarətçiyəm, ona görə belə deyirəm. Və bu deyir ki, bunun 51 faizi hakim ailənin, qalanı da mənlə baş prokurorun şərikliyi olub. Nabaxdan Azərbaycanda dəfələrlə ağadda olan deyib ki, Azərbaycanda dövlət strukturunda işləyən heç kim ticarətlə məşğul ola bilməz. Bilmirdi ki, Zakir Karalov Akkordun şərikidir. Bu nə deməkdir? Nə deməkdir bu? Deməli, belə çıxır ki, Zakir Karalov işlədiyi 20 min, 20 min, 25 min bu dövrdə elə biznesmen olub da. Onda ondan necə insan taleyi həll eləyə bilmək olar? Hə? Ağat da oğlan. Bunu mən yox. Bunu indi onun şəriki deyəsən. Özü erməni olmağına baxmayaraq, şəriki xristianlığı qəbul edir. Mən dini fəriqətlərə, dini deyim ki, bölgülərə ayırmıram. Hərə öz işidir. Amma qanı əsl müsəlman qanı olan 90-cı ildən bu yana bu qadda şəhidləri verən Azərbaycanlı heç vaxt gedib xristianlığı qəbul eləməz. Heç vaxt. Burada İlqarın danışığında eşidəcəksiniz ki, İlqar necə deyir ki, mənim dünyaya uşağım gəlmirdi, üzümü tutdum Gospod Boga, Azərbaycancı yanı Rusların Allahına və mənə uşaq verdi, adını David qoydum və mən xristianlığı qəbul elədim. Bu belə çıxır ki, Karalov, sən bilmirdin, sən anan erməlidir, sən bunu gözəl bilməlisən axı. Mən istəyərdim o videonu bir qısaca qoyum izləyəsiniz və danı davam eləyəsiniz. Bu dəqiqə. Родился в Армении в 73 году, до 88 года, до событий в Армении, которые произошли, жил в Армении, потом были вынуждены переселиться в Азербайджан. С Азербайджана я уехал в Россию. И 21 год своей жизни, когда была власть, вернулся Гейдар Алиев, я вернулся в Азербайджан и с того момента начал свою деятельность бизнеса и жизни в Азербайджане. 2005 года я создал большую корпорацию «Аккорд» в Азербайджане, строительную корпорацию. И за 5 лет работы с президентом, ну, где-то более 25 раз мы открывали вместе объекты, строили всю новую инфраструктуру Азербайджана. После первых нефтяных денег, когда пошли, не было в Азербайджане компаний таких серьезных, строительных. Вообще после Советского Союза была пустота, исчезло это все. И мы очень близко знакомы, очень много лет вместе работали. В среднем с 2005 года и до момента, когда я сам управлял компанией, значит, обороты компании где-то были около 600 миллионов евро в год. Когда я женился, у нас долгие годы не было детей. Вот, наверное, 4 года. Я в мусульманской семье, немножко сложно. Это у нас большая семья, 9 детей. И со стороны родственников было много осуждений, что, может, супруга бесплодная. И был пример тому, у нее тетя была бесплодной. И супруга в это время покаялась перед Господом, но тогда я на тот момент этого не знал. И она дала обет Господу, что если Бог даст нам детей, ребенка, она будет всю жизнь служить Ему и примет полностью Христа. И вот произошло чудо первое через, значит, в 2000 году. У нас родился сын, зовут его Давид, библейское имя, это тоже не случайное имя. А я, когда супруга подошла, сказала, что я хочу сына, ну, в нашей
в семье никогда не было такого позволено, чтобы женщина выбирала имя ребенка или что-то. В мусульманской семье вы, наверное, немножко о мусульманстве знаете. И у меня было, причем Давид, какой Давид мы, какое отношение имеем вообще к христианству или к иудейству. Я знал, что Давид это имя иудейское, и она попросила, что тогда давай просто это жребий сделаем разные имена, что записал я какое-то имя, мама моя записала, все, я, уважая ее, я согласился на это, и, значит, мы сделали это, понятно, что я писал, чтобы это было все четко, чтобы никаких там вопросов, сомнений, чтобы в жизни не было, и, значит, я три раза это размешивалось, три раза выходило имя Давид, и я перед Господом тогда понял, что я не могу, никакого права у меня нет. И мы тогда сына нашего назвали Давид. Вот в то время это первое прикосновение Господа было тогда ко мне разными методами, даже вот это жребий, что каждый раз я пытался вытащить любое другое имя, но это имя было Давид всегда. У меня партнер был генеральный прокурор Азербайджана, он более 20 лет был генеральным прокурором Азербайджана. Gülməlidir. Bir generalni prokurorun şəriki xristianlığı qəbul edir. Bir general prokurorun şəriki o qədər cinayətlərdə əli, o qədər cinayətlərdə əməli var ki, ortaya sual çıxır. Bu videoya baxmışsınız siz. Bu getdi. Ortaya sual çıxır. Nəyə görə bugünkü gün? Hörmətli Əli Nağıyev, hörmətli Vilayət Eyvazov, hörmətli Kamran Əliyev, nəyə görə bugünkü gün Zakir Karalov kimi şərəfsiz mənliyini pula satan cinayətkarlar çağırıb hüquq mühafizə orqanına ondan bir arayış alınmır ki, sən bilmirdin ki sənin ortağın, əgər xristianlığı qəbul edirsə, bu ağır dövrdə əlbəttə ki, o gəlirlərini xristianlığa aparıb bölüşəcək. Niyə? Deməli, sizin nə marağınız var idi? Bu dili ilə deyir ki, gedəndən sonra 51% Əliyevlər ailəsinə idi. İşin qaranı mənlə Karalovdaydı. Belə çıxır ki, prezidentin də bundan xəbəri var idi. Onda cəmatın dediyi düzdür də. Biz hansı haqdan, ədalətdən, biz hansı necə sizə deyim, düzgünlükdən danışa bilərik. Hansı Gəncə hadisələri, hansı Tərtər hadisələri, hansı Qazax hadisələri, hansı bu haqsızlıqdan biz danışa bilərik. Biz fakt görürük ki, bunlar quldurlar, baş prokuror, şərəfsiz anası erməni cinayətkar. Niyə bugünkü günə kimi çağırılıb, dindirilmir? Və yaxud o vaxtki dövrdə istintaqın rəisi var idi, Usupov, Rüstəm Usupov. Bir adamın üç kızının nə qədər malikanəsi olar, nə qədər, hansı pullardan? Bax, bunlara cavab ver Əli Nağıyev, bax, bunlara cavab ver Vilayət Eyvazov, bəs bunlara cavab ver Kamran Əliyev, niyə bıraxırsınız, niyə? Əlbəttə ki, çünki sizin özünüz də həmin cinayətkarlarla bir əlbir olmuşsunuz. Çünki özünüz də siz həmin cinayətkarlara bir əllərini yer verən olmuşsunuz. Əgər bugünkü gün siz susursuzsa, mən bunu da deyirəm, yox, onlardan heç bir əlaqəniz yoxdursa, niyə bugünkü gün Zakir Karalovun cinayətlərinin üstü bağlı qalıb? Niyə görə? Nə var, nə var? Akor şirkətinin 51%-i İlham Əliyevin mi olub? Nə var, nə var? Çünki sizin zakazlarınızdan çox adamlar tutub, birdən adınızı çəkər. Bax, düzgünlük bu. İlqarın İkinci video çıxışları da var. Mən bu İlqarı Qacıyevi gözəl tanıydım. Heç şüm olub həyatdə o. Onu vaxtı ikən mən demişdim. Culfalı Mehdi ilə Bozqurt Rövşən təpiyin altına salıb cipin bagajında ora-bura gəzdirəndə birdən-bir ayağa qalxdı. Onlar bilirdilər ki, belə şərəfsiz Erməniyə qulluq eləyəndir. Görün, neçə illərdən sonra bu bir üzə verdi, dili ilə dedi. Bu ikinci videosunda 100 milyonlarla hakim ailəyə Bəylər Eyüb vaxtından
verdiyi rüşvətlərdən danışır. Biz hansı düzgünlükdən danışırıq? Nə vaxta kimi biz deyir, ağacı qurd içindən yer. Nə vaxta kimi biz ağacın içindəki qurdları, Respublikamızın içindəki Karalov kimi qurdları görüb susacaq. Bax, mənim sözüm bu. Sağ olun, gözəl pastiri izləyiciləri.